Leylanın 48 AZN pulu var. O bu pulun 1/3 hissəsinə qənaət edib kinoya getmək istəyir. Bunun üçün nə qədər pul ayırmaq lazımdır? Məxrəcdə 48 olarsa, 1/3 kəsrə bərabər kəsri tapaq. A, az qala unutmuşdum. Salam, xoş gördük sizləri. Yenidən 1/3 kəsri yazıram. Bu dəfə böyük. Və deyə bilərəm ki, 1/3 bərabərdir 48-də nəsə. Deməli, ilk növbədə məxrəci 48 olan bir kəsr tapaq ki, o bərabər olsun 1/3-ə. Sual işarəsi niyə qoyuram? Yəni biz hələ dəqiq bilmirik bu ədəd niyə bərabərdir. Bu kəsrdə elə surət tapmalıyıq ki, kəsrlərin qiyməti bərabər olsun. Fikirləşək bir az, bu nə deməkdir? Fikirləşək bir az, bu nə deməkdir? Fərz edək ki, bu düz xətt nəsə əmələ gəlmək istəmir bu bunu pozum indi alınar. Aha. Fərz edək ki, bu kvadratı 3 hissəyə böldük və bunun bir hissəsini rənglədik. Bu 1/3. Güman edirəm, indi 1/3-ün nə olduğunu hiss edirsiniz. Hər hansı bir əşyanı 3 hissəyə bölüb onun birini götürsək, bu 1/3 hissəyə bərabərdir. Burda bir məqamı da yaddan çıxartmaq olmaz. Üç hissə mütləq və mütləq bərabər olmalıdır. Yəni hər hansı bir əşyanı üç bərabər hissəyə bölürük. Bəs 48 ədədinin 1/3-i nəyə bərabərdir? 48 ədədi 3 bərabər hissəyə bölsək nə alınacaq? 16. Hər bir 1/3 hissəsində 16 hissəcik var. Bir düz xətt bu 1/3 hissəsini iki hissəyə bölür. 2 dənə düz xətt artıq neçədən alındı? 1 2 3 4. Əfsuslar olsun ki 16 hissəni tam görə bilməyəcəyik. 16 hissə burda, 16 hissə 2-ci 1/3 hissəmizdə və 3-cü 1/3 hissəmizdə 16 hissəcik var. Düz xətlərlə bunu şərti olaraq çəkirəm. Bir də göstərirəm. Bu 1/3 hissəsində 16 balaca hissəcik var. Bir də, yəni hər bir 1/3 hissəsində 16 hissəcik var. Burdan bir nəticə çıxartmaq olar ki, 1/3 dəqiq bərabərdir 48də 16-ya. Bir də yazıram, 1/3 dəqiq bərabərdir 48də 16-ya. Başqa tərəfdən baxsaq, 1/3 hissəmiz həm surəti, həm məxrəci 16-ya vura bilərik. Məxrəcdə 16 vur 3 bərabərdir 48. Amma yaddan çıxartmırıq ki, sürəti də 16-ya vurmaq lazımdır. Çünki hər bir 3-də 1 hissədə 16 hissəcik var. İndi mən başqa rəngi götürəcəm, göy rəng olsun deyirəm ki, 1/3 hissəni vururam 16-ya. Birinci məxrəci 16-ya vururam və əlbəttə ki, 3 * 16 = 48. Məxrəcinin artıq müəyyən elədik. İndi heç mütləq yadda saxlamaq lazımdır ki, sürəti də mütləq 16-ya vurmaq lazımdır. Ona görə ki, hər bir 1/3 hissəciyimizdə 16 hissəciyik var. 1 * 16 Adi kəsri, adi kəsrə vurmaq üçün onların sürətlərini vurub sürətdə, məxrəclərini vurub məxrəcdə yazmaq lazımdır. Aldığımız kəsr hansıdır? 48də 16. Deməli, həmin ki cavabımıza yenə gəlib çıxdıq. 1/3 bərabərdir 16/48. Başqa cürdə yaza bilərəm. Yenə də 1/3 48 manatın 1/3 hissəsi. Bunu mən 1/3-ü adi olaraq 48-ə vura da bilərəm. Burada biz bilirik ki, adi kəsri natural ədədə vurmaq üçün onun sürətini həmin natural ədədə vurub məxrəcini olduğu kimi saxlamaq lazımdır. Lakin mən 48-i 1 də 48 kimi də ifadə eləy bilərəm. İndi yenə də sürəti sürətə, məxrəci də məxrəcə. 1/3 * 48 Bu kəsir düzgün olmayan kəsirdi. Kəsri sadələşdiririk. Yəni 48 böl 3 = 16. Leylaya 16 manat pul ayırmaq lazımdır. Bu qədər. Güman elirəm bugünkü dərsimiz sizə çətin olmadı. Sağ olun, uğurlar.